Erməni silahlı qüvvələrinin dinc sakinləri hədəfə alması artıq adi hala çevrilib. Tərtərin Qapanlı kəndi Erməni silahlı qüvvələri tərəfindən ən çox atəşə tutulan kəndlərdən biridir. Ötən gündə kənd düşmən ordusunun atəşinə məruz qalıb və atılan güllələrdən biri yaşayış evinin divarına dəyib. Axşam tərəf idi, evdə oturub çörək yerdi, ermənilər atdı, harasa dəydi, şaqqıldadı. Amma hara dəydiyini biz bilmədik də. Sabah tezdən gələndə duranda baxdım ki, bax, bura dəyib, düşüb yerə. Bu da o dəyib düşən güllərin biri. Bu nə, avtomat gülləsidir? Yox, PK, 7-62 PK gülləsidir. Kənd sakinlərinin sözlərinə görə, axşam saatlarında atəşkəs daha çox pozulur. Aprel hadisələrindən sonra demək olar ki, yəni onlar biraz da yəni fəallaşıblar. O mənada ki, əskərlərimizə gücü çatmadığı üçün o ancaq mülki şəxslərə atəş açır. Sakinlər deyir ki, kənd təmas xəttinin bir neçə yüz metrliyində yerləşdiyindən əkin-biçin işlərində xeyli çətinlik yaranır. Kəndin ərazisini açıq-aydın müşahidə edən erməni hərbiçiləri dinc əhalini görən kimi atəşə tuturlar. Bu səbəbdən də sakinlər əkin işlərini adətən gecə aparırlar. Bir nəfərin sahəsi şumlanırsa, başqa bir köməkçi qonşular da gedirlər. Sahənin ayağında başında müxtəlif işarələrlə ona erməni atan kimi işarə verirlər. Çünki traktorun səsindən eşitmir o içərdə. İşarə verirlər ki, yəni erməni atır düşür. Bu elə olur ki, bir sahəni, bir hektar sahəni şumlayan vaxtı o traktorçu oradan bir üç dəfə düşüb o traktorun arxasına keçir. İndi elə hallar da olur ki, o traktora da güllə dəyir. Atəşkəsin bu qədər pozulmasına baxmayaraq, Qapanlıda həyat öz axarı ilə davam edir. Tez-tez atır ermənilər. Tez-tez. Amma qorxmursunuz. Yox, qorxsa bu deyə, ana bu evdə yaşayaram mən burada. Qorxsam yaşamaram, evlərimi düzəltdirəm indi bir dəqiqə. Evlərimi özümə kraska vururam. Qorxsam mən o pulu gedib əcək rahatəcəyə çəkib bu güllərini tutan yerdə ev düzəltdirəm, düzəltmərəm, qormuram. Kənddəki əksər evlərdə mərmilərin izləri qalmaqdadır.